Prezident İlham Əliyevin 18 avqust 2020-ci il tarixli fərmanı ilə daşınmaz əmlakın dövlət reyestrindən elektron çıxarışın məzmunu təsdiq edilib. Daşınmaz əmlakın dövlət reyestri haqqında qanuna 29 mart 2019-cu il tarixində edilmiş dəyişikliyə uyğun olaraq dövlət reyestrindən çıxarışlar kağız formada deyil, elektron üsulla verilir. Çıxarışların elektron üsulla verilmə prosesi vətəndaşlar üçün kifayət qədər sadələşdirilib. Vətəndaşlar daşınmaz əmlaka dair sənədlərlə birlikdə reyestr xidmətinin aidiyyatı ərazi idarəsinə müraciət edirlər. İqtisadiyyat Nazirliyi yanında əmlak məsələləri dövlət xidməti daşınmaz əmlakın dövlət reyestri xidmətinin rəisi vəzifəsini icra edən Nigar Alimova deyir ki, daşınmaz əmlak notariat qaydasında təsdiq edilən müqavilə əsasında əldə edildiyi halda isə vətəndaşların ərazi idarəsinə müraciət etməsinə ehtiyac qalmır. Müqavilə notarius tərəfindən elektron üsulla göndərilir. Həmin müqavilə ərizəni əvəz etmiş olur. Haqq-satqı müqaviləsi və avtomatik generasiya olunan ərizə göndərilir reyestr strukturuna və bunun əsasında müvafiq çıxarışlar hazırlanır. Çıxarışların göndərilməsi qaydasına gəldikdə isə ərizəçilərin müraciət zamanı qeyd etdikləri mobil nömrələrinə çıxarış hazır olduqda SMS bildiriş göndərilir. Bu SMS bildirişdə həm çıxarışın hazır olması, həmçinin müvafiq linkə daxil olmaqla hazır olmuş çıxarışı əldə etmək və çap etmək imkanı göstərilir. 2006-cı ilin martından 2019-cu ilin aprelinə dək kağızla verilmiş çıxarışlar da 2022-ci ilin yanvarın 1-nə dək elektron formada tərtib ediləcək. Sual yarana bilər sözsüz ki, hər kəsdə çıxarışların, kağız çıxarışların məhv olması, itməsi halları ola bilər. Bu halda əvvəlki dövrlərdə əgər yeni çıxarışın əldə olunması üçün polis orqanından arayış, qəzetdə elan tələb olunurdusa, yeni dəyişikliyə əsasən yalnız ərizə ilə müraciət olunmaqla qısa müddət ərzində elektron şəkildə çıxarışların əldə etmək mümkün olacaq. Elektron çıxarışda daşınmaz əmlak və hüquq sahibi barəsində müvafiq məlumatlar öz əksini tapıb. Bura daşınmaz əmlakın növü, məsələn, fərdi yaşayış evi, mənzil, torpaq sahəsi və s. ünvanı, ümumi sahəsi, torpaq sahəsinin kateqoriyası, hüquq sahibinin adı və digər məlumatlar daxildir. Bundan başqa, daşınmaz əmlak üzərində yüklülük, yəni ipoteka, icarə, istifadə və s. qeydiyyatda alındıqda isə elektron çıxarışda əlavə olaraq hüquqi yüklü edilən şəxs, yüklülüyün növü kimi məlumatlar da qeyd olunacaq. Elvin Dəmirli, ATV Xəbər.